Azatlık Radyosu medyasında bir təşəbbüsü razılıq verim deyə bilməzdim. Deyirlər, güzəşdə getmək müdürlük əlamətidir. Mən bu fikirlə razılaşa bilmirəm. Bu cümlələr yazıçı İsa Muğanna'nın bitirə bilmədiyi əlyazmasının son səhifəsindəndir. Yazı stolunun üstündə qalıqlanmış vərəklər, qatlanmış eynək, ədəbiyyat qəzetinin son saylarından biri, stol üstü lampa. Burada bir yazıçı ömründən xəbər verir. Otağın o tayında isə bitən yazıçı ömrü bir qadın səsində oxşanır. Ölüm yazıçı İsa Muğanna, İsa Hüseynovu martın 31-də qəfildən yaxalayıb. Qızı Sevinç xanım belə deyir. Danışır ki, axşam atasının halı qəfildən pisləşib. Qısa bir 20 ildən çox idi infarkt olmuşdu. 2 dəfə ağır infarkt keçirmişdi. 9 il idi ki, ürək çalışmamazlığı. 3 dəfə klinik ölüm keçirmişdi. Danışa bildim mi sizə bir son söz deyə bilmem? Yox, heç nə demədi. Elə neçə vaxt idi sakit, o beləcə dururdu heç nə. Ondan bir gün qabaq möhkəm ağlamışdı yuxuda, səbəbini də deməmişdi. Ümumiyyətlə, dərd verən adam deyildi. Onun sahibi də... Azərbaycan tamaşaçısına İsa Muğanna Nəsimi, Tütək Səsi filmlərindən tanışdı. Azərbaycan oxucusuna isə İdealla Yanaşı, Yanar Ürək, Məhşər, Doğma və Yad Adamlar, Kolluq Koxa saz əsərlərindən tanışdı. İsa Hüseynovla vida mərasimi aprelin 2-sində saat 12-də Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında keçiriləcək. Xalq yazıçısı 1-ci Fəxri Xiyabanda torpağa tapşırılacaq. Bizim dünyamızın axırı saf ağ elmindən necə başlayıb elə də davam eləməlidir.